Radyosu. Eine azerbaycanische Sendung von Radio Flora. Danışır Azerbaycan Demokrat Firgası. Danışır Azerbaycan Demokrat Firgası. Bu seda, sedai firqai demokrat Azerbaycan ist. Kendirem yurdumuza kezbahanlar yok olsun. Böhtan deyip adımıza şer yapanlar yok olsun. Halkımızın icitliği düşsün dilden dillere. Emelleri yadigar tek kalsın ilden illere. Kendirem Azerbaycan kahramanlar yurdudur. Şücaatli Tatarkanlar, Tavırkanlar yurdudur. Döş Gazar şahlarını yola salmış bu diyar, onun her bir karşında ecdadımın hakkı var. Aziz kardeşler, firkemizin rehberliği altında talise yerlerini ve halk düşmenlerinin yerlerini kentlilerin arasında tersim edip, onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisiniz dedik. İndi sizin boynunuzda büyük vəzifə durur. O aldığınız toprakları saxlamaq və aldığınız azadlıqdan müdafiə etmək. İndi bütün İran kəndliləri, Azərbaycan kəndlilərinin aldığı topraqdan ilham alıb, ayağa qalxmış, təkən yemişdir. Mürtəcəylər bu hərəkətdən qəzəblənib və o azadlığı boğmaq istəyirlər. İranda böyük mübarizə başlanmışdır. Azərbaycan kəndlisi bu mübarizənin pişahəngi olub qabağda gedəni olacaqdır.
Yaşasın Azerbaycan kendisinin azadlık yolunda apardığı mübarizə. Hörmətli dinləyicilər, dəyərli eşidənlərimiz, sizi Azərbaycan Demokrat Firqəsinin internet radiosunun növbəti verilişi ilə 2015-ci ilin iyul ayının 3-də internet radiosunun www.radioflora.de ünvanında ürəkdən salamlayır və sizə bu verilişləri təqdim edirik. Əziz eşidənlərimiz, 54 nəfər həmvətənlimiz İranın Qızıl Hasar zindanında ölüm hökmü altındadır. Onlar birlikdə kömək istəyərək bir bəyannamə qəbul etmişlər. Biz də həmin bəyannaməni öz verilişimizdə səsləndirəcəyik. Bəyannamə Fərsilli Xalq Radiosu olan Radio Nedanın məsulu Həmid Rövşən tərəfindən səsləndirilmişdir. Həftənin xronikası. Dəyərli dinləyicilərimiz, bildiyiniz kimi 1939-cu ilin iyun ayının 24-ü mübariz, inqilabçı, fədakar, alim, Şərq dünyasının böyük filosoflarından olan Ölməz Səməd Behrənginin doğum günüdür. Verilişimizin bu bölməsində həmişə ürəklərimizdə olan Ölməz Səməd Behrəngi mükafatına sahib olan Professor Sabir Əmrahi Sabir, Sabir Nəbi oğlu ilə apardığımız bir müsahibəni sizin diqqətinizə çatdıracaq. Proqramımızın sonunda Mavi İşıq verilişində unudulmaz şairəmiz Mədinə Gülgünün Qaytan Mənə şeiri efirdə səslənəcəkdir. Bizimlə qalın, bizi dinləyin. Gözəllər gözəli, reyhan, reyhan, sevdamın əzəli, reyhan, reyhan, alam sənə, heyran, heyran, alem sana heyran, heyran, heyran. Ne güzelsin ay kız, şişersin ay kız. Bir tane sen ay kız, bir tane sen ay kız. سلام های گرم و آتشین خدمت تک تک شما شنوندگان عزیز و با وفای فیرگر رادیوسو که در تاریخ 3 جولای سال 2015 صدای ما را صدای کارگران، دهقانان، زحمتکشان، دموکرات ها، روشنفکران، آزادی خواهان و انقلابیون آذربایجان را در سراسر جهان می شنوید. با بهترین آرزوهای قلبی برای تک تک شما عزیزان در کار و زندگی و پیکار و مبارزه و پس از پیکار و مبارزه به دست آوردن و حفظ و نگهداری از آزادی، دموکراسی، عدالت اجتماعی، برابر حقوقی زنان با مردان و حق تعیین سرنوشت به دست خود تا سرحد جدایی و یا زندگی داوطلبانه مشترک با هم و در کنار هم 169مین برنامه فیرگرد رادیوسو را تقدیم حضور شما عزیزان میکنیم. در برنامه امروز در ابتدا بیانیه 54 نفر از هموطنانمان در زندان قزل حصار که در زیر حکم اعدام قرار دارند و توسط آقای حمید روشن مسئول رادیو ندا قرائت می شود تقدیم حضورتان خواهیم کرد. در بخش دوم در قسمت هفتنین کرونیکاس تفسیر رویدادهای هفته صحبت های زنده یاد
پروفسور صابر نبوغلو، صابر امراهی صابر، در مورد زندیات صمد بهرنگی، فیلسوف بزرگ آذربایجان، کشور کثیرالملی ایران و کل مشرق زمین را تقدیم حضورتان خواهیم کرد و پایان‌بخش برنامه امروز برنامه ماوی شک نور آبی خواهد بود که در این برنامه قطعه شعری از شاعره خلق آذربایجان زندیات مدینه گلگون را تقدیم حضور شما عزیزان خواهیم نمود. با ما باشید و به 169مین برنامه فیرگر رادیو زو، رادیوی اینترنتی فرقه دموکرات آذربایجان گوش فرا دهید. زبان علامت ملته. اگر ملت زبان ندارد اون ملت نیست. ما ترک زبانیم، آذربایجانی، آذری، ترکی. بیزیم تیلیمیز دلدیر. ولی به ما میگن ترک. ما ترک نیستیم، ما آذربایجانی هستیم. ترک زبان. ترکمنها هم ترک زبانند. ازبکها هم ترک زبانند. قزاقها، قرقزها، تاتارها، تماما اینها ترک زبانند. ما هم ترک زبان، ولی ترکی آذری. ترکیه عثمانی هست. ترکی عثمانی. عثمانی ترکی. Bir milletin dili onun milli varlığının esas mehveridir. Eləcə də biz Azərbaycan türklərində ana dilimiz olan Azərbaycan türkçəsi milli varlığımızın əsasını təşkil edir. İllər boyu İran mərkəzi hakimiyyətlərinin tərəfindən məktəblərimizdə tədrisinə qadağa qoyulmasına baxmayaraq analarımızın laylayında, atababalarımızın deyimlərində və eləcə də dəyərli yazıçılarımız, şairlərimiz qiymətli əsərlərində bu zəngin dili qoruyub saxlamışdırlar. Amma təəssüflər ki, son zamanlarda bəzi milli faallarımız düşünərkədən və ya düşünmədən ədəbi baxımdan zəngin dilimizin məzmununu, qramatik cəhətdən səviyyəsini aşağı salırlar. Belə ki, bəziləri danışıqlarında, yazılarında zəngin Azərbaycan türkçəsini Anadolu türkçəsi ilə səhv salıb qarışdırırlar. Zəban hər milləti məhvər əsasi həsti an millət əst. Bərai ma millət türk Azərbaycan niz زبان مادری من، زبان ترکی آذربایجانی محور اساسی هستی ما را تشکیل می دهد. بدون در نظر گرفتن ممنوعیت زبان مادری من در طول سالها در مدارس، مادران ما در لالایی های خود، پدران و پدر بزرگان ما در گفته ها و نصیحت های خود، نویسندگان و هنرمندان و روشنفکران ما در آثار ادبی، هنری، فرهنگی خود،
زبان ما را حفظ کرده و از آن نگهداری کرده اند. اما متاسفانه در زمانهای اخیر تعدادی از فعالان ملی آذربایجان آگاهانه و یا ناآگاهانه، خواسته و یا ناخواسته، از دید ادبی ارزش و قرب و منزلت زبان ترکی آذربایجانی را از لحاظ گراماتیک پایین آورده، تا آنجا که تعدادی از این فعالان زبان غنی ترکی آذربایجانی را با زبان ترکی آنادولو اشتباه می اندازند. Danışır Azərbaycan Demokrat Firqəsi. این صدا صدای فرقه دموکرات آذربایجان است. خب شنوندگان عزیز، در این قسمت توجه شما را به بیانیه 54 نفر از انسانهایی که در زیر حکم اعدام قرار دارند جلب میکنیم. این بیانیه توسط مسئول رادیو ندا آقای حمید روشن قرائت میشود. پنجاه و چهار تن از زندانیان محکوم به اعدام در زندان قزلحصار طی نامه‌ای با عنوان انتظار مرگ روباور است، نجات من دهید، از مردم شریف ایران و جهان و تمامی نهادهای حقوق بشری استمداد خواستند. آنها در این نامه نوشتند: این نامه را در شرایطی می نویسیم که هر روز از میان ما عزیزترین دوستانمان را با زور بیرون کشیده و به دار می زنند. ما از نگرانی و دلاشفتگی مردن خواب و خوراک نداریم. هر ثانیه، هر دقیقه می میریم و زنده می شویم. انتظار مردن در هر روز و ماه و سال درد بزرگ و احساس هولناک و روباوری است. نشستن و منتظر شدن برای اینکه کی قرعه مرگ به اسم من در میآید، برای شما کسانی که در آسایش و آرامش در کنار خانواده خود زندگی می کنید غریب و غیر قابل درک است. وحشتناکتر این که این همین احساس را نزدیکان ما اعدامیان، همسر، مادر، پدر و فرزند هر روز و هر ساعت تجربه کرده و در استرس و نگرانی دلهره آوری به سر می برند. ما قربانیان رژیمی هستیم که از گرسنگی، فقر، بیچارگی به ناچار و اجباراً در این مسیر تباهی ناخواسته قرار گرفتیم و الان نیز توسط همان رژیم ایجاد کننده فقر و بدبختی قتل عام می شویم. اگر کاری داشتیم، اگر محتاج نبودیم، اگر زندگی ما می چرخید و بچه های من گرسنه نبودن، چرا باید به این کار مرگبار دست می زدیم؟
آیا فهم این مسئله مشکل است که با علم به این که انتهای کار ما مرگ و اعدام بوده است، ما باید در چه گرفتاری و بدبختی عظیمی گیر کرده بودیم که تن به این کار انتحاری دادیم؟ کسانی که بیکاری طولانی، شرمندگی اهل و عیال، گریه کودکان برای نان خالی، به هر در زدن پدر و سیه روزی و ناامید شدن از راه چاره را تجربه نکردند، حال و روز ما را نخواهند فهمید. فقر است که بیچارهایی مثل ما را که دستشان از همه جا کوتاه است در این مسیر قرار داده است. اگر تأمین مالی داشتیم چرا باید به این روز می افتادیم؟ ما به مردم ایران که با تبلیغات دروغین حکومت به ما به دیدی بد نگاه می کنند می گوییم ما از ناچاری قربانی کسان میلیاردری از حکومت شدیم که تریلر تریلر روزانه مواد مخدر وارد کشور می کنند. شما آمار بگیرید، 99% از زندانی قزلحصار از بیچارگان و گرسنگان طبقه سوم جنوب شهر و مناطق فقیر ایران هستند. ما از مردم شریف ایران و جهان و تمامی نهادهای حقوق بشری می‌خواهیم به داد ما مظلومین برسند. با توجه به خطر اعدام فوری ما از اعلام اسامی خود معذوریم. زندانیان محبوس در واحد 2 قزلحصار، واحد اعدامی ها، پنجشنبه 4 تیر ماه 1394. Yora bilməz yollar məni. Gah aranda, gah dağdayam. Gah çəməndə, gah bağdayam. Yaxındayam, uzaqdayam. Yora bilməz yollar məni. Gah bahar, gah qarlı qışam. Bu həyatdan doymamışam. Səfərdəyəm səhər, axşam. Yora bilməz yollar məni. Qublara vermişəm din imanımı. Qublara vermişəm din imanımı. Şövkət şanımı adı sanımı. Cəllat tək gözləri alsa canımı. Namərdəm mənə gər aman eylərəm. Gah bulut tək dolar könlüm. Gah tək tənha qalar könlüm. Gah bələtçi olar könlüm. Yora bilməz yollar məni. Agah et dərdindən ol üzümə hey. Qədəm basıb gəlsin bizəni gahi. Bir gecə mən onu mehman eyləyəm. Ay dəcəyəlim, ay dəcəyəlim. Thank you.
Sanat Beyrendi kimimiz? Kim olmuştu? Sanat Beyrendi hem nasir idi, hem şair idi, hem edebiyatçılar idi, hem içtimai kadim idi, hem içtimai hataları gözler bilen şahsiyetlerden birisiydi. O deyib ki, mən göbələk kimi yerdə çıxmamışam. Mənim atam olub, anam olub, xalq olub, məni yetişdirən millət olub, məni yetişdirən ictimaiyyət olubdur. Və buna görə də o saxlayır ki, onu yetişdirən cəmiyyətə, insanlara özünün borcunu şərəflə yerinə yetirir ki. Səbəbin demək, babaca qaraca balıq hekayəsi haqqında onun qardaşı əsas yazdığı əsərlərin birində yazdı ki, babaca qaraca balıq mağazlar və qan çözmək tərəfləri deyildi. O sürdə barışığı üstün sürdü. Yalnız zora zorla demək cavab verirsən, ayrıca olmaz. Çünki onda öz əhəmiyyətini itirər və onda demək, xalq özünü istəyirə nail ola bilməzdi. Və bunda bu məntiqi də çox doğrudur ki, mən nə bədbinəm, nə də qorxaq. Mən özüm günləri və gözləri və ağlım dediklərinin hamısını həyata keçirməyə hazıram və buna da mən nail olacağam. Çünki bu mənim borcumdur. Sənsiz cənnət olsa kainat yarım, heç mənim ruhum oxşarma söyləm, heç mənim ruhum oxşarma söyləm. خب شنوندگان عزیز، در این قسمت از برنامه توجه شما را به صحبت‌های زنده‌یاب پروفسور صابر امراهی صابر در مورد فرزند مبارز، فداکار، دانشمند، فیلسوف بزرگ آذربایجان، کشور کثیرالملی ایران و مشرق زمین زنده‌یاب صمد بهرنگی که توسط عوامل رژیم محمد رضا پهلوی شاه خائن و وطن فروش به شکل مشکوک و مرموزی در رود آراس به قتل رسانده شد جلب می کنیم. امید آن است که پس از تشکیل یک حکومت مردمی، ملی و دموکراتیک در کشور کثیرالملی ایران و با تشکیل یک کمیته حقیقت یاب ابعاد مرموز و پنهان مرگ‌های مشکوکی که در طول تاریخ کشور کثیرالملی ایران بسیار بودند، از قبیل مرگ‌های زنده‌یادان پیشه‌وری کبیر دکتر تقی ارانی، پروفسور زهتابی، زنده‌یاد چنگیز بختاور و صمد بهرنگی بر همگان آشکار گشته و روی روشنایی ببینند. از شما دعوت می‌کنیم به این برنامه توجه فرمایید. Danışır Azərbaycan Demokrat Firqəsi. Bu səda, sədai firqəyə demokrat Azərbaycan است. Həftənin xronikası. تفسیر رویدادهای هفته. من بیره گرده که هر شخصیت
tarixin özünün yetiştirilməsi kimi meydana gəlir. Və bizim Azərbaycan Demokrat Hüquqiyyəsinin də fəaliyyət göstərən Cənubi Azərbaycan Yazıçılar Birliyinin özü də belə müəyyən tarixi zərurət kimi meydana gəlmişdir. Lakin bəzən belə olur ki, əgər bu ictimai şəkildə bunları təşkil etmək mümkün olmasa da ayrı-ayrı şəxsiyyətlər meydana gəlir ki, o hərəkatın bütün ağırlığını, xalqın istəyinin bütün ağırlığını öz çiyinlərində daşıyır və özü də buna müəssəs olur. Mən Səməd Behrəngini demək belə şəxsiyyətlərdən biri hesab edirəm. Doğrudan da onun keçdiyi yola nəzər saldıqda onun buna tam layiq olduğu meydana gəlir. Səməd Behrəngi həm nasir idi, həm şair idi, həm ədəbiyyatşünas idi, həm ictimai xadim idi, həm ictimai hadisələri gözəl bilən şəxsiyyətlərdən birisi idi. Belə bir sual meydana gəlir ki, Səməd Behrəngi kim idi? Kim olmuşdu? Mən elə bu suala birinci olaraq Səməd Behrənginin özünün verdiyi cavabı burada səsləndirmək istəyirəm. O deyib ki, mən göbələk kimi yerdə çıxmamışam. Mənim atam olub, anam olub, xalq olub, məni yetişdirən millət olub, məni yetişdirən ictimaiyyət olubdur. Və buna görə də o saxlayır ki, onu yetişdirən cəmiyyətə, insanlara özünün borcunu şərəflə yerinə yetirir ki. Səməd Behrəngi 1939-cu ildə dünyaya göz açdı. 1968-ci ildə də Arazın o sularında boğuldu. Amma hər halda bunun hələ Arazın sularında necə boğulduğunu haqqında da dəqiq geniş məlumat vermək o qədər mümkün deyil. O boğuldu, yoxsa onu boğdular məsələsidir. Və mənə bir də gəlir ki, bu suala cavab verəndə məsələnin ikinci tərəfinə bir qədər ağırlıq salmaq lazımdır. Səmədin boğulduğu var, Arazın suyu heç insanın dilindən yuxarı deyildir. Bu nə fərq oldu ki, canlı bir insanı qucağında alıb boğuldur. Demək, bu ondan ileri gəldi ki, Səməd Behrəngi bilirsiniz, böyük hadisələrdən birisi bundan ibarət idi ki, o zaman Səməd Behrəngi yaranandan bəri Azərbaycan dilinin fərdəsinə, onu xalqa çatdırmaqda, balalarımızın öz doğma dillərində təhsil almalarına çox böyük məhəbbət bəsləyir və bütün varlığıyla buna çalışıbdır. Bu havan məsələ idi ki, demək, belə bir hadisə oldu ki, Qərbi Azərbaycanda Milli Hökumət qurulandan sonra onun bir çox tədbirləri oldu və bunun tədbirlərindən birisi də Azərbaycan dili haqqında qəbul edildiyi qərar oldu. Milli Hökumətin havan qəbul etdiyi qərarda deyilirdi ki, bu gündən etibarən Azərbaycanda Azərbaycan dili rəsmi dövlət dili hesab edilir. Dövlətin rəsmi qərarları və elanlar, həmçinin xalq qoşunları hissələrinə verilən əmrlər və qanun layihələri mütləq Azərbaycan dilində yazılmalıdır. Bu balaca hafta değildi. Bir de ki uzun günlerden beri İran'da hakimiyyatlı olan Fars çoğunluklarının yarattığı mühitdə ki o Fars çoğunluk bütün sahələrin hakimiyyət edilmişler. Belə bir qərar qəbul eləmək, onu həyata keçirmək doğru müdürlərdir. Və Milli Hökumətin qəbul etdiyi qərar elə havada qalmadı, sünniklər açdı. Məsələn, orada qəbul olunan qərarda belə bir cihaz vardır ki, birinci sünniklər üçüncü sinifə qədər Azərbaycan dilində mütləq təhsil aparmalıdır. Elə ki, üçüncü sinif qurtardılar, ondan sonra iki dildə aparılmalıdır. Həm Fars dilində, həm Azərbaycan dilində. Bu təbiidir, çünki Azərbaycan tamam İrandan ayrılmış bir ölkə deyildi ki, o ölkənin bütün qanunlarına onu istifadə eləməliydi. Və o zaman da yaranlandan sonra, demək, siniflər üçün əlifba kitabları nəşr olundu. Və bu işi də tapşırmış və bizim görkəmli şairimiz Əlifzadə həyata keçirdirdi. Onun vaxtında birinci, üçüncü siniflər üçün ayrıca, demək, dərs kitabları nəşr olundu. Səməd Behrəngi demək,
tarihe başlayandan beri birinci olarak Azerbaycan çeşidinde durdu. Azerbaycan halkının, onun menafiyenin çeşidinde durdu. Azerbaycan dilini bilmek için, onu istifade etmek için, onun kadrini bilmek için hemen Seyrenci'nin seçtiği yol çok doğruydu. Çünkü o önce de itiraf ediyor ki biz Azerbaycan dilinde şifahı halk edebiyatı ona göre arkalanırdık ki biz istediği ondan görseler ki bizim halkımız onun dili neye kabildi. Yani bu doğrudan da böyle oldu ki Timuteyler bildi ki Azerbaycan dili çok köylü bir dildi ve onların şifahı halk edebiyatından istifade etmek çok bize senara giderdi. Mekredip kaldıracak dur seni zindana çölüle. Vahidin emri bütün nazlı gözellerle kesip bu hakikat nedir? Zendeylemeye kanı çölüle. Sana değerli demek karşılığını orta mektepten döndü. Şehirde 7. sınıfa kadar okuyandan sonra bizim meşhur geçip bilirsiniz Kabil'de Danışsanayi Teseran olup onu demek Milliyetçi Vesmiyonu'nda onu demek Orta Pedagoji Tehlikom adlandırmak olardı. Ben sanat beyrendi karşılığını orada devam ettirmeye başladı ve onun çok garibe bir divar rıza mahçeden şeylemeye başladılar ki onun da adı Hende oldu. Hende, gülüş yani. Bu kalitte demek olar ki onlar öyle şeylere sokundular ki hem tedris meselelerini ahat edildi hem de öyle insanların, cemiyetin dertlerini ahat edildi. Biz de ona göre ona bilmesiydi ki orada demek mektep müdüriyetinin bilirsiniz ona bakı hamısı yeni yetişme adamlar değil mi? Köyüne tersinde olan adamlar mı? Onların demek kusurlarını da atıp gösterildi. Buna göre de rızamların bir kadar uğurunu biraz mertuzlaştırmak için hatta genel karara gelmişler ki semerini neyse dolaştırsınlar, onu çarpsınlar ve onu hatta nefs meselesine öğretsinler. Ben daha ki onu adına ben öğretebilmedim. O zaman mektepte dersleyen, o danışlarda dersleyen müellimlerden birisi sinesi verip kabağa ve semerini müdafaa etmişti ve demişti ki bunun bu cehennetini biz avuçlamak alırdı. Onu bir soru vermek hiç de doğru olmazdı. Senet doğrudan da halka yaraşan, halkın ideallarını yerine getiren, onun arzularını yerine getiren bir insan kimi demek faaliyet gösterdi. Onun da kaderini bilmek lazımdı. Ben böyle bir şey de diyeyim ki, Tanat Bey'den ki, öyle adamdı ki onun tabiyeten böyle bir şeye bağlıydı. Ben bir sahte burada istedim hatırladan, demek onun karşılaşığı eser, yeni doğulmuş oğluna, evladına hatun koymalı Mesrehat Beşir ondan. Ve ona yazıyor ki, sen de görün ki, bunun adını ben Ferhat koysam yoksa böyle yoksa kahve. Tanat ona Mesrehat verir ki, kardeş, indi. Serhatların vakti değil. Şimdi kahvelerin vakti değil. Kahve ahender ki o zaman şahlığa karşı böyle mübarizat yaparız. Ve bunda indi de o doğulanların adlarını yeni nesile Serhat adı yok. Daha çok kahve adı yarıştı. Doğrudan da bu demek mekbun etrafı olunan bir mesele değil. Bu tarihler de bir ad meselesi değildi. Bu Serhat Beyrendi'nin ideolojisiydi.
sanat öğrenciyim demek doğumu hakkında, onun hayatı hakkında çok muhtemel fikirlerde olan adamlar olup, ben mesela böyle bir şeyi yada sarmak istedim ki, yakın kulağım sen sahibinin eski üzerimizin, o dinleyicilerimiz de yaşı tanıyırlar onu. Ve onun böyle bir fikir var ki, sanat öğrencinin doğum ve ölüm günü müeyyenleştirmek çok çetindir. Çünkü onun ömrü hangi gergin hayat şeraitinde geçir. Ve bir de ki ölümden sonra eve bir iris koyup gelir ki, demek o ona hayatta bir davası, ölüm işveçimi ona gerçekten yaraşmaz. Mesela bizim görkemli şairimiz, dünya şöhretli şairimiz, sen bize onun ölümüyle alakalı böyle bir fikir yazmış ki, sana, ben sana ne diyeyim, ne yazdım, derli kırmağının yanmasından mı yazdım, dağlı sinana dağ seçilmesinden mi yazdım, ben sana ne yazdım, bak sana hiç bak ölüm adı vermek mümkün değil, sen doğrudan da yaşıyorsan. Böyle bir sual almada da hiç olmasa bir cevap veren Samet Beyrenci her şeyden evvel müellim idi. Telefon idi. O telekom soramdan sonra gittim namazana orada dersleri teşkil edildi. Ve o zaman bir şey hatırladım ki o zaman da o telekom kusarıp giden adamların faaliyetleri için, ders şerahat için o kadar millet senin yok idi. Hatta böyle bir ifade var ki, yani böyle bir hareket var ki Samet Beyrenci özünün sınıfını teşkil edemek için hatta kabristanlıktan istifade etmişti. Yani o istediği şerait olmadığı için yani kabristanlıkta ders vermekten çekinmemişti ve təlimini de hayata geçirebilmişti. Ve sanat beyrencinin müdürü seçatı, emekçilerliği, tədqiqatları onun demek görkemli bir şahsiyet kimi getirilmesinde aparıcı rol oynayır. Bilirsiniz, böyle garibe bir sual meydana çıkıyor. Ama onun təhsil aldığı o danışaray peçeran pedagoji teknikum hansı səviyyədeydi ki onun siyasından, onun göçündən, onun demək dərk otaqlarından sənət deyiləndiyi səviyyəsində bir adam yetirmiş çıxmışdı. Bunu hazırda olarak onları izah eləmək mümkündür ki sənət deyiləndi təbiyyətən müdürlük de olmuşdu. Təbiyyətən əmək sevən adamıdır. Təbiyyətən tədqiqata böyük qabiliyyəti vardı və təbiyyətən özünü xalqın yolunda hatta şair görməyə belə hazır olan bir şəxsiyyət idi. Və ona görə də onun bu xüsusiyyətləri Samet Beyrəncinin görkəmli bir sima kimi yetişdirməyə mövzəq oldu. Samet Beyrenci hakkında danışanda tabii ki her şeyden evvel onun bir nasır kimi ve bir de ki halk, şifai halk edebiyatının mühendisi kimi mənbəleri birinci sıraya çekmek lazımdır. Mesela onun bir bakanda bakarsan görürsen ki onun Koşmacalar, Tatmacalar adlı kitaplar olur. O, bu okullar hamısı Azerbaycan halkının keçmişini, onun tefekkür aleminin zenginliğini halkına okuzlara təqdim edilmək için istifade edildiği bir meseledir. Sonra sanat beyrəncinin çok güzel, kıymetli faaliyetlerinden birisi de bu olmuştur ki, demek o Azerbaycan'da özüne kadar yazıp yaratmış adamların hakkında kitap nesil edilmişti ve onların çoğunu da ona cevap edilmişti. Bunlar demek tarih adında kitap, ümmet ve sanat beyrəncinin özünden kabahçı neslin İrsini yaymak için istifade edildiği çok güzel bir kitabıdır. Bu kitaba mesela kimlerin eserleri dahil olmuştu, çok meraklıdır. Mesela Sanat Ruhu'nun eserleri dahil olmuştu, Nözlü'nün eserleri dahil olmuştu.
Sabir'in eserleri dahil olmuştur. Eyfim abinin eserleri dahil olmuştur. Ali Fikret'in eserleri dahil olmuştur. Yeri gelmişken ben bir şeyde yola salın ki Salat Bey'in elbide Sabir'e çok büyük hürmet olmuştur ve bu da tesadüfü değil. Mesela meşhur alim ve şair Abbas Sahip'in böyle bir fikri olmuştu ki Sabir biz İran'da yaşamamıza bakmayarak Sabir İran İngilabı'na bizim hamımızdan daha yakın olmuş, ruhan çok yakın olmuş ve bizden daha çok ona hizmet edilmişti. Bu doğrudan da böyle bir Sabir'in demeyin bir bu tarz şehirlerini hatırlatmak çok geniş mümkün değil. Ben Sabir'den bizden limonel istiyorum, getirem ki ondan demek sanat eğlenceyle istifade edeyim. Sabir diyor ki, görme, baş üstüne yımaram gözlerim, dinle, keserem sözlerim, kanma, pazarmam beni mezun uçur, kabul imkan olup kanmama, mezmer ne var, içine olup yanmama. Tasavvur edin ki bu şehirde, senette bir inkılabıdır ve okuduklarına büyük bir okuduluk çağırmanı ki bekleniyordu. Ve bana bile gelir. Özellikle ki bu bana da mesele değildi. Ve senedin o fare fare kitabında tokunduğum meseleler içerisinde o bu da demek ben bu fare fareden danıştım. Yani orada mesela Fizuli'den adam varmıştı, onun eserlerinden dahillenmişti. Sonra çok Mevzi'den adam varmıştı, eserini dahillenmişti. Hatta o fare fare kitabında o zaman ki İryan abine çayına, Mehmet İryan abine çayına gördüğü bir Mevzi'den ifade edildi. Onun eserlerinden numuneler göstermişti ve onu okuduklarına sergim edildiğinde gerekirsinler ki demek bu kim olurdu ama tabii ki sonra onu para para aferinle alakadar olarak, kitabıyla alakadar olarak demek o meryem tergiflere maruz kaldı, sabahın tergiflerine maruz kaldı ama Mervi Mervan'a bütün sınavlarından çıktı. Salat Beyler'den danışan da tabii ki onun nefs eserlerinden geri arıza dahil olunsun. Bunların hamısı hakkında yakın ki bir babada verilişte danışmak mümkün değil. Ben onun asas bir babada kara balık hikayesinin hakkında bir nefes söz demek istiyorum. Bu kitabın demek bu hikayenin geride talihi olur. Azalen bu karaca balık hikayesinin idealı neden ibaret olur. Balaca balığın izayalı neden oluştu? Hemen burada böyle bir ideye ilave sürür, böyle bir ideye alsın terbiye geleyim. Onu senetleştirir ki, sen balaca olsan da, balaca balık olsan da, sen özün gerek okyanlara koşmak için, istediğin deryanın başlangıcını keşfedemek için faaliyetini devam ettirmelisin. Bu balaca mesele değil mi? Doğrudan da o zaman bunu demek, öyle bir ideye çevrildi ki o, tüm Avrupa'da bunun sorağı yayıldı. İtalya'da kesilden müsabakada, hatta Belçika'da kesilden müsabakada insanların bu hikayesi böyle emelli başlı yer tuttu ve onu mükafatı takdim edilmez. Demek böyle de olmalıydı. Senden uzaklardan uçar mı söyle, senden uzaklardan uçar mı söyle, sensiz ne sevgi var.
Sonra ben müşterilerin hikayelerini anlatıyor. Ben mesela böyle bir cevabı kusura vurgulamak lazımdı ki Şamet Beylendi uşaklara onu başa salmasıydı ki yaşayışı çor çorana aparmasınlar. Ve böyle uşaklıktan başlasınlar hayata, istimai varlığa açık gözle baksınlar. Yani bu doğrudan da balaca mesele değildi. Ona göre de bu böyle bir mesele tercih edemesi herkinden artık böyle bir meseleydi. Mesela onun böyle bir hikayelerinden de böyle bir de var ki uzun ve karalar, bir hulu min hulu, çığındır satan uşağım, muhabbet nağlı ve başkaları da onun demek kuşbaş geçer. Bu da bizim gerçekten bunun bütün yaratıklarının esas istikameti ona yönelirdi ki demek ki o istiyordu ki Azerbaycan halkının hem keçmişi milliyatında, keçmişi fonunda, onun esasında Azerbaycan halkının münasir tefekkür ezemetini göstersin ve buna da nail olurdum. Güller bağıtışır bir duygu kimi, dereden dereye akan su kimi. Güller bağıtışır bir duygu kimi. Sanat Beylerci'nin demek böyle bir hikayesi var. Bir hürümün hulu. Birisi İran'da demek Cenab-ı Azerbaycan halkları bir sıra adamlarını sürgün edilmişti ve Teyran tarafı. Onlar demek eziyetler, zahmetler çekildi kendilerinden. Ve bu da bir sürü neçe vurup böyle muhabbet gibi bir şeyle kamerdelendirildiler. Demek bu da ona göre deneyimdi ki, demek Şenet Beyrenci o da başa sarıldı ki, sen babaca değilsen, sen halksan, senin her bir ne var ile sen her bir evladın büyük evlad olmaya layıksın. O zaman bir mesele de sizin toplam. Sanat Beylendi öyle bir şahsiyet olur ki vakıda devamlılığımda, o yazıp yarattığımda, yarattığı dövde edebiyat ehlinin, alimlerin, edebiyatla bağlı olan İslamaların, alimlerin hamısının nezer dikkatini kendilemiştir. Mesela o Sanat Durma hakkında danışarken onun demek kimler tarafından onun hakkında mekana yazılmadı da büyük kıymete malikmiş. Kulansal sahibi, Senet Biyabani, Menüsel İzerhani, Ehsan Kaderi, Mehtun Amini ve ta geldi çıktı Rıza Belahani'ye kadar onun yaradığı hakkında yazdılar. Ben o zaman Rıza Belahani'den burada bir kimlerini istedim burada hatırladım. O yazıyordu ki Senet Beylendi bu edebi hakikat zamanımızın en maharetli kelam sahibi hiç şüphesizdi ki böyle bir adamdır. Rüzgarımızın muhabbet efsanesinin en coşkun ve heyecanlı yazısı Mersin Senat Beylendi'dir. Bu balaca mesele değildi ve o doğrudan da buna layıydı. Olmasın hicran, seninle bağlayıp ben ehdi peyman, dedim kısmetimiz olmasın hicran, müşfik kuş olsa da görerse bir. Sonra ben bir maraklı bir mesele de istedim bunu toplam. Bilirsiniz bu Ermeni Müslüman meselesi tarihen bizim hemşe yaralı yerlerimizden biri olup. Ve ben hiç inanmadım ki Semet Beyefendi'nin aslında da bu meseleye dokunmalı olsun ben. Mesela Semet Beyefendi bu meseleye hasredin megalelerinden birisinden yazdı ki şehir bizim birbirine demek bir İngiliz kulluksunun kan bağısı için İngilizler İran'dan 50 bin dolar pul alırlar. Ama gelin göre bizim Ermeniler tarafından kırılan, mahvedilen kan kardeşlerimize, Müslüman kardeşlerimize kim kıymet verir? Ve ona göre de böyle bir şey yere sürük ki bunların hamısının kanı alınmalıdır ve onlar da demek öz isteklerine getirmelidir. Bir duygu kimi. Senedin demek babada karaca balık hikayesi hakkında
Onun kardeşi əsas yazdığı əsərindən birinde yazdı ki, balada qarışan balıq mağazlar ve qan gözmək tərəfləri deyildi. O sürdə barışığı üstün sürdü. Yalnız zora zorla gerek devam edersen. Ani olmaz. Çünkü onda öz əhmiyyətini itirir ve onda demek halk özünü istəyilə nail olabilmez deyil. Ya bunu da bu məntiqi de çok doğrudur ki, mən nə bədbinəm, nə də qorxaq. Mən özüm günləri və gözləri və ağlım denizlərinin hamısını həyata keçirməyə hazıram və buna da mən nail olacağım. Çünki bu mənim borcumdur. Sensiz canet olsa kainat yarım, hiç benim ruhum okşar mı söyle, hiç benim ruhum okşar mı söyle, hiç benim ruhum okşar mı söyle, hiç benim ruhum okşar mı söyle. Danışır Azərbaycan Demokrat Firqəsi. Bu səda, sədai firqəyə demokrat Azərbaycan ist. Mavi işıq. نور آبی مدینه گلگون قایتارن منه Könlümü açmadı nə şöhrət, nə şan, vətən diyarını qaytarın mənə. Dünyada bir dəfə yaşayır insan, ömrün baharını qaytarın mənə. Munisi də oldum saf məhəbbətin, haqqın, ədalətin, gözəl niyyətin, dili zəncirlənmiş qoca fikrətin, ölməz əşarını qaytarın mənə. Min min xəzinəyə dəyişmərəm mən, sənin bir daşını, ey əziz vətən. Budur gülgünü də dilə gətirən, xalqımın varını qaytarın mənə. Əziz dinləyicilər, bununla da Azərbaycan Demokrat Firqəsinin internet radiosunun bugünkü verilişi sona yetir. Sizə xoş günlər və xoş əhval-ruhiyyə arzusu ilə sizdən ayrılırıq. Sağlıqla qalın, gələn həftə bu vaxt efirdə yenidən görüşənə dək. Gözəllər işlə sənin şöhrətin düşüb dilə Nə hur qəy, nə pəriqəm belə məlahət olun. Xob şəhvəndən əziz, bərnəmi این هفته فرقه رادیوسو، رادیوی اینترنتی فرقه دموکرات آزربایجان در اینجا به پایان میرسد. تا هفته آینده شاد و خوش و خرم باشید. Üçhale yetmək olursa nəsib məhzuna bu xəstə könlə. Onda gözəl cavabə doluracaq, bay bay. Mən aşıqam halına, üzdən quşa xalına. Mən aşıqam halına, üzdən quşa xalına. Lala bənəvşə itməz, yarın gül cəmalına. Lala bənəvşə itməz, yarın gül cəmalına. Fillərin yandaraqı, eylə dərdimə çaraqı. Ay qaşı gözü qara qız, gəl eylə dərdə çaraqı. Fillərin yandaraqı, eylə dərdimə